Salam, hoş gördük əziz abituriyentlər. Bugün biz sizinlə sonuncu dərsimizdə trigonometri haqqında danışacaq. Siz bu dərsimizdə trigonometrik ifadələr və funksiyalar, onların ən böyük və ən kiçik qiymətləri, onların qiymətlər çoxluğu, dövrü haqqında, tərs trigonometrik funksiyalar haqqında, o cümlədən bir çox trigonometrik tənliklər haqqında məlumatlar alacaqsınız. Həmişəki kimi biz yenə də sizin qismən çətinlik çəkə bildiyiniz və ya tipik səhvlər etdiyiniz və məsələ və misal nümunələrinə toxunacaq. Beləliklə başlayaq. Hasilin işarəsini təyin edin. Belə bir məsələyə baxaq. Sinus 4 vurulsun kosinus 2. Mən bu misalı ona görə seçmişəm ki, bizim abituriyentlər bəzən elə bilirlər ki, sinus 4 vuraq kosinus 2 yazanda, əgər bucağın ölçü vahidi bilirsiniz ki, dərəcə, radian, dəqiqə, saniyə və s. Burada görürsünüz, dərəcə yoxdur. Deməli, burada söhbət 4 radiandan gedir, əziz dostlar. Deməli, sinus 4 radian vurulsun kosinus 2 radian ifadəsinin işarəsini müəyyən etmək lazımdır. Siz nəzəriyyədən bilirsiniz ki, 1 radian təxminən 57 dərəcəyə bərabərdir. Onda 4 radian hesablasanız, 4 radian təxminən 228 dərəcə edər. Bəs 228 dərəcəli bucaq hansı rübə düşür? Yoxlasanız, görəcəksiniz ki, 228 dərəcəli bucaq 3-cü rübə düşür. 2 radian təxminən 2-ni vursanız 57-də 114 dərəcə edir. Bu təxminəndir əlbəttə. 114 dərəcə, bu isə 2-ci rübə düşür. Onda gəlin görək sinus təxminən 228 dərəcə, bu üçüncü rübdə olan bucağın sinusundan söhbət gedir. İşarəsi nə olacaq? Siz bilirsiniz ki, sinus mərkəzi koordinat başlanğıcında və radiusu 1-ə bərabər olan çevrə üzərində, baxın, bu nöqtənin koordinatları A, 1, 0-dır. Mən sinusun və kosinusun tərifini bir daha xatırladım. 1, 0 nöqtəsindən başlayaraq, hər hansı bir cisim bu çevrə üzərində, təsəvvür edin ki, sabit omega bucaq sürəti ilə hərəkət edir. O, saat əqrəbinin hərəkətinin əksi istiqamətində dönərkən döndüyü bucaq müsbət hesab olunur. Saat əqrəbi hərəkət istiqamətində dönərkən döndüyü bucaq mənfi hesab olunur. 228 dərəcə dönərək həmin cisim biz bilirik ki, gəlib təxminən buralara düşür, tutaq ki, B nöqtəsinə, yəni 3-cü rübə çatır. Sinus 4 radian dedikdə və ya sinus 228 dərəcə dedikdə, biz həmin cismin, baxın, 4 radian deyək ki, döndü, 4 radian. Cismin ordinatı sinus hesab olunur. Deməli, sinus 4, bax, bu qeyd etdiyim nöqtənin ordinatıdır. Baxın, sinus 4 mənfi ədəddir. Aydındır ki, sinus 4 mənfi ədəddir. Bəs kosinus cismin nəyidir? Kosinus isə həmin cismin 4 radian döndükdən sonra absisidir. Baxın, bu qeyd etdiyim qırmızı rəngli nöqtənin absisi kosinus 4 hesab olunur. İndi sinus 4 necə bir ədəddir? Əlbəttə mənfidir. Bəs kosinus 2, 2 radian dönərkən cisim 2-ci rübə düşür. 2-ci rübdə olan cisimlərin absisi biz bilirik ki, mənfidir. Deməli, kosinus 2 mənfidir. Sinus 4 gördüyünüz kimi mənfidir və mənfini mənfiyə vurarkən müsbət alınır. Beləliklə, hasilin işarəsi müsbət olacaqdır. Yəni, mən demək istəyirəm ki, dostlar, siz sinusun altında əgər hər hansı bir bucaq görsəniz və dərəcə ölçü vahidi yoxdursa, bilin ki, o radian kimi nəzərdə tutulmuşdur. Belə, növbəti bir məsələ trigonometrik ifadələrin qiymətinin tapılması ilə bağlıdır. Əziz dostlar, trigonometrik ifadələr haqqında sizin məlumatınız var. Bilirsiniz ki, sinus alfa mənfi 1 ilə 1 arasında qiymət alır. Onda sinusun, sinus cismin, indicə dedim, vahid çevrə üzərində fırlanan cismin ordinatıdır. Onun ordinatı ən çox 1 ola bilir, ən az mənfi 1 ola bilir. Ona görə biz deyirik ki, sinusun qiymətləri mənfi 1-dən 1-ə qədər dəyişir. Onda sinus kvadratı alfa 0 ilə 1 arasında qiymətlər alır. Əgər siz 0 ilə 1 arasında olan qiymətləri 3-ə vursanız və üzərinə 4 gəlsəniz, onda görəcəksiniz ki, bu cəmin qiyməti 4-dən 7-yə qədər dəyişir. Deməli, bu ifadənin ən kiçik qiyməti 4, ən böyük qiyməti 7-dir. Mən qəsdən bu iki ifadəni yanaşı vermişəm. Diqqət edin indi bu ifadəyə. Bizim abituriyentlərin çoxuna deyəndə ki, bu ifadənin də aldığı qiymətləri tapın və ya əkkə əbəqəsini tapın. Onlar deyirlər ki, tangens alfa, kotangens alfa hasili 1-ə bərabərdir. Belə çıxır ki, bu ifadə bərabər oldu 3 sinus kvadratı alfa üstə gələk 4-ə. Deyirlər, elə bu bayaqki ifadədir də. Bayaqki ifadə 4-7 aralığında qiymət alırsa, bu da 4-7 aralığında qiymət alır. Amma unudurlar ki, bu ifadədə görürsünüz, tangens alfa və kotangens alfa var. Tangensin altında olan alfa və
kotangensin altında olan alfa axı biz bilirik ki bütün qiymətləri ala bilməz. Gəlin görək tangensin harda mənası yoxdur. Bildiyiniz kimi tangens sinus belə kosinusdur. Kosinus baxın burada sıfıra çevrilir. Deməli alfa bucağı, həmin o alfa dönmə bucağı baxın göstərdiyim yerlərə düşə bilməz. Kotangensin məxrəci sinus alfadır. O burada sıfır olur, məxrəc və burada sıfır olur. Beləliklə, bizim ifadəmizdəki alfa bütün dönmə bucaqları ola bilmir. Alfa, baxın, indi mən göstərirəm. Bax, alfa bucağı bu qırmızı nöqtələrə düşə bilmir. Nəyə görə? Çünki bunun birində tangensin, birində də kotangensin mənası olmur. Əgər alfa bura və bura düşə bilmirsə, bu demək ki, sinus, sinus. 1 və mənfi 1 ola bilmir. Onda sinusun kvadratı 1 ola bilmir. Deməli, burada sinus kvadratı artıq 1-i ala bilmir. Digər tərəfdən 0-ı da ala bilmir. Niyə? Çünki alfa bucağı bura və bura düşsəydi, sinus 0 olardı. Bura düşə bilmədiyinə görə sinus 0 da ola bilmir. Beləliklə, bu ifadədə sinus kvadratı alfa artıq 0-1 aralığında, intervalında qiymət alır. Bayaq o 0-1 parçasında qiymət alırdı. İndi 0-1 intervalında ucuları almır. 3-ə də vursanız 0-3 edəcək. Üstünə 4 gəlsəniz, bu ifadənin qiymətləri, baxın, üzərinə də 4 gəlsəniz, 4-dən 7-yə qədər olacaq. Amma 4 və 7 olmayacaq. Bu da o deməkdir ki, bu ifadənin nə ən böyük qiyməti var, nə də ən kiçik qiyməti vardır. Belə, çox maraqlı və çox ciddi məsələdir ki, bunu abitinətlər bilsinlər. Növbəti məsələ sinus, 3 sinus kvadratı alfa oxşar ifadələrdir. Plus 4 kosinus kvadratı alfa ifadəsinin əbəqə kəgəsinin tapılmasına bağlıdır. Mən buna istiqamət verəcəm, yalnız siz edəcəksiniz. Siz görürsünüz, bu ifadələrdən yalnız biri olanda tapmaq olur. Düzdür, bəzi abitinətlər var, deyir ki, sinus kvadratı alfanın ən böyük qiyməti 1-dir, kosinus kvadratı alfanın da ən böyük qiyməti 1-dir və güya ki, bu cəmin ən böyük qiyməti 7-dir. Bu ayıbdır, çünki sinus kvadratı və kosinus kvadratı eyni zamanda 1-i almırlar axı. Onda biz nə etməliyik? Kosinus kvadratı alfanın yerinə götürüb yazacaqsınız 1 minus sinus kvadratı alfa, məşhur eyniliyə görə. Bu ifadəni sadələşdirəcəksiniz. Burada qalacaq yalnız və yalnız sinus kvadratı alfa. Sinus kvadratı alfa olanda da siz bilirsiniz nə etmək lazımdır. Onu mən sizin öz öhdənizə buraxıram. Bu daha maraqlıdır. Dostlar, 3 sinus alfa plus 4 kosinus alfa ifadəsi. Görürsünüz, bax, bu ifadələrin hamısı bir-birinə oxşuyur. Mən istəyirəm ki, bunları fərqləndirə biləsiniz. Burada da bəzi abituriyentlər elə bilirlər ki, sinus alfa və kosinus alfanın hər ikisinin yerinə 1 yazacaqlar. 7 bunun ən böyük qiymətidir. Bu qətiyyən belə ola bilməz. Çünki sinus 1 alanda kosinus 1 almır axı. Siz bilirsiniz ki, sinus 1 olur burada, həmin vaxt kosinus 0 olur. Kosinus 1 olur burada, həmin vaxt sinus 0 olur. Deməli, biz nə etməliyik, dostlar? Sizin nəzəriyyədən bilməli olduğunuz belə bir gözəl teorem var. Nədir o teorem? Ümumiyyətlə, A vuraq sinus alfa, plus B vurulsun kosinus alfa şəklində, amma diqqət edin, eyni bucaqlar olmalıdır burada. Bax, hər ikisində alfadır, görürsünüz, alfa, alfa. Bu ifadənin ən böyük qiyməti kök altda A kvadrat plus B kvadratına bərabərdir və bu ifadənin ən kiçik qiyməti isə həmən bu ifadənin əksinə, yəni mənfi kök altda A kvadrat plus B kvadratına bərabərdir. Bu, ispat olunur. Təəssüf ki, indi biz burada onları ispat edə bilmirik. Deməli, A 3-dür, B 4-dür. Gördüyünüz kimi, onda 3-ün kvadratı plus 4-ün kvadratı 5 edər. Deməli, bu ifadənin aldığı qiymətlər mənfi 5, 5 parçasını doldurur. Və salam, beləliklə, bu ifadənin ən böyük fəngi qiyməti mənfi 4 və mənfi 5-dir. Baxın, bax, bu şəkildə bir-birinə çox oxşayan ifadələrin ən böyük fəngi qiymətlərini mütləq tapmağı bacarmaq lazımdır. Bu misal çox sadədir, bunu istəyirəm, istiqamət verim, özünüz edəsiniz. Tangens alfa 2-yə bərabər olarsa, belə bir ifadənin qiymətini tapın. Bu da tez-tez abituriyentlərin belə deyək, nə üçün çətinlik çəkirlər? Bəziləri elə bilir ki, tangens alfanı bilirsənsə, sinusu ayrıca tapmalısan, kosinusu ayrıca tapmalısan və sonra yerinə yazmalısan. Ehtiyac yoxdur. Əgər tangens alfa 2-yə bərabərdirsə, bu o deməkdir ki, sinus alfa bölünsün, kosinus alfa 2-yə bərabərdir də, elə deyilmi? Çünki tangens bilir ki, buna bərabərdir. Buradan biz sinus alfa bərabərdir, 2 vuraq kosinus alfanı tapırıq, gətirib həmin sinus alfanın yerinə, hər yerdə, burada da 2 kosinus alfa yazırsınız, kəsinus sürət və məxrəci, yalnız kosinus alfalardan ibarət. Olur, onlar da ixtisar olunur. Mütləq onu da özünüz edin və bu tipli misalları bu cür etməyi məsləhət görürük. Növbəti məsələlərə istəyirəm. Baxaq, daha maraqlı məsələlər var. Baxın, sinus alfa plus kosinus alfa m olarsa, kubların cəmini m ilə ifadə etmək tələb olunur. Siz bilirsiniz ki,
A kubu plus B kubu bərabərdir. A plus B'nin kubu minus 3AB. Bu, müxtəsər vurma düsturlarından asanlıqla alınan bir düsturdur. İndi A'nın yerində sinus alfa, B'nin yerində kosinus alfa dayanır deyə. Baxın, bizim bu ifadə görə nəyə bərabər olacaq? Sinus alfa plus kosinus alfanın kubu, diqqət edin, sinus alfa plus kosinus alfanın kubu minus 3 sinus alfa kosinus alfa əlbəttə ki və nəhayət sinus alfa plus kosinus alfa cəmi. Axı bizdə var ki, sinus alfa plus kosinus alfa. Deməli, sinus alfa plus kosinus alfa cəmi şərtə görə axı m-ə bərabərdir. Deməli, onda biz bu cəmi yerinə m yazsaq, m kubu minus 3 vurulsun. Bu cəmi yerinə m yazırıq, olur 3m. Aha, burada qalır sinus alfa vurulsun, kosinus alfa hasili. Deməli, bizim bu hasili tapmağa əlavə ehtiyacımız yaranır. Bəs bu hasili necə tapa bilərsiniz, əziz dostlar? Sinus alfa plus kosinus alfanın m olduğunu bilərək, onların hasilini tapmaq üçün bu ifadəni kvadrata yüksəlsəniz kifayətdir. İndi mən bu ifadəni kvadrata yüksəldirəm. Artıq mən buranı silə bilərəm. Hesab edirəm ki, bu sinusun, kosinusun tərifi haqqında ilkin məlumatı verirdim. Ona görə bu şəkil mənə lazım idi. Artıq bunu poza bilərik. Mən sinus alfa plus kosinus alfa bərabərdir m ifadəsinin hər iki tərəfini kvadrata yüksəldirəm. Bərabərdir, alıram m kvadrat. Siz bu mötərizələri atsanız, sinus kvadratına kosinus kvadrat 1 edəcək. Alacaqsınız 2 sinus alfa kosinus alfa bərabərdir m kvadrat. Buradan da siz sinus alfa kosinus alfanı rahat tapa bilərsiniz. Sinus alfa kosinus alfa bərabərdir m kvadrat minus 1 bölünsün 2 və salam. Əgər siz bu tapdığınız sinus alfa kosinus alfa hasilini burada nəzərə alsanız, bu ifadə bərabər olacaq. M kubu minus 3m vurulsun. Gördüyünüz kimi məxrəcdə 2, sürətdə m kvadrat minus 1. Bu kəsri də sadələşdirmək çox sadə bir şeydir, bunu edə bilərsiniz. Növbəti bir maraqlı məsələni istəyirəm nəzərdən keçirək. Triqonometrik funksiyalarla bağlıdır. Burada da çox incə bir nüans var. Şagirdlərimiz bəzən nəzərdən qaçırırlar. Nədən ibarətdir bu? Bu funksiyanın qiymətlər çoxluğunu, yəni y-in ala bildiyi qiymətləri tapın. Bizim şagirdlərin çoxu haqlı olaraq, baxın, indi kotangensin yerinə yazıram, mən də yazacağam onu, sinus x vurulsun. Kotangensin yerinə yazıram, kosinus x bölünsün, sinus x. Diqqət edin, sinus x-lər ixtisarı olunur, qalır 2 kosinus x. İndi bizə lazımdır bunun qiymətlər çoxluğunu tapmaq. Uşaqlar elə bilirlər ki, axı biz indicə demişdik, həm kosinus, həm sinus mənfi birdən birə qədər qiymətləri alır. Bayaq mən vahid çevrəni çəkib göstərmişdim. Kosinusun da aldığı ən kiçik qiymət mənfi 1, ən böyük qiymət 1-dir. Kosinus mənfi birdən birə qədər bütün qiymətləri alır. Onlar elə bilirlər ki, onda bu da alacaq 2 vurulsun mənfi 1-dən 1-ə qədər qiymətlər və güya ki, bu olacaq mənfi 2, 2 parçası. Amma unudurlar ki, kosinus 1 ola bilmir. Niyə? Kosinus 1 olduğu yerdə və mənfi 1 olduğu yerdə, diqqət edin, sinus 0-a çevrilir. Və sinus 0-a çevrilirsə, kəsrin məxrəci 0-a çevrilir, onda kotangensin mənası olmur axı. Deməli, bu ifadədə x bütün qiymətləri almır. O x dönmə bucağıdır. O bucaq bura və bura düşə bilməz. Yəni, pikalar ola bilməz. Oradakı x-lər, bax, buradakı x fərqlidir pikalardan. Pikalar ola bilməz. Ona görə ki, onda kotangensin mənası olmazdı, pika olsaydı. O pika olmadığı üçün də kosinus 1 və mənfi 1 olmur. Beləliklə, kosinus nə mənfi 1-i almır, nə də 1-i almır. Beləliklə, kosinusun qiymətləri mənfi 1 bir parçası yox, mənfi 1 bir interval olur və nəticədə bizim funksiyada y-in ala bildiyi qiymətlər mənfi 2, 2 intervalı olur. Ümumiyyətlə, baxın, bu kotangensin, tangensin, onların hasilinin və ya cəminin və ya fərqinin daxil olduğu triqonometrik ifadələrdə çox ehtiyatlı olmaq və onların təyin oblastını nəzərə almaq lazımdır. Növbəti maraqlı bir məsələyə istəyirəm, baxaq, bu funksiyanın qiymətlər çoxluğunu tapın. Mən indicə sizə dedim ki, A sinus alfa plus B kosinus alfa ifadəsinin ən böyük və ən kiçik qiyməti nədir? Bu da odur. A sin A kosinus alfa plus B sinus alfa. Görürsünüz, eyni bucaqlardır. Kök altı A kvadrat plus B kvadratının deməli, mənfisindən müsbətinə qədər olan bütün qiymətləri alır. Bunu özünüz edəcəksiniz. Növbəti maraqlı bir məsələni istəyirəm nəzərdən keçirək. Bu məsələ bir neçə il bundan qabaq qəbul imtahanlarında istifadə olunub. Əlbəttə, birinci, ikinci qruplarda.
bu funksiyanın ən kiçik qiymətini tapın deyirlər. Bizim uşaqlar yenə də elə bilirlər ki, kosinusun ən kiçik qiyməti 1-dir, mənfi 1-dir, burada da mənfi 1-dir və yaxud burada 1, burada mənfi 1 yazarıq. Qətiyyən olmaz ona görə ki, burada kosinus 1 olarkən əlbəttə bu 1 olmur. Yaxud bu mənfi 1 olanda bu mənfi 1 olmur, 1 olmur, ona görə bu cür yanaşma səhvdir. Bəs nə etmək olar? Belə hasilin ümumiyyətlə qiymətlər çoxluğunu necə tapmaq olar? Əziz dostlar, siz nəzəriyyədən bilirsiniz ki, hasilin cəmə çevrilməsi deyə belə bir düstur var. Kosinus alfa, kosinus beta hasili 2-də 1, kosinus alfa plus beta, plus kosinus alfa minus beta-yə bərabərdir. Asanlıqla açıb yoxlasanız, görəcəksiniz ki, bu düstur doğrudur. İndi mən həmin düsturu bura tətbiq etsəm, diqqət edin, bizim fx funksiyası nəyə bərabər olur? 2-də 1, kosinus alfa plus beta, x plus pi bölə 3 olur. 2x plus pi bölə 3, 2x plus pi bölə 3, plus x, kosinus x minus, baxın, kosinus x minus x minus pi bölə 3, burada qalır mənfi pi bölə 3 və salam. Biz bizə verilən funksiyanı ona eyniliklə bərabər başqa bir funksiya ilə ifadə etdik. Buradan alırıq 2-də 1, kosinus 2x plus pi bölə 3, gördüyünüz kimi. 2x plus pi bölə 3. Bu kosinus mənfi pi bölə 3, elə kosinus pi bölə 3-dür. Kosinus pi bölə 3 2-də 1-dir. Həmin 2-də 1-də bizim 2-də 1-ə vursaq, 4-də 1 alırıq. Və salam, əziz dostlar, siz bilməlisiniz ki, x dönmə bucağıdır. Onu 2-yə vurub üzərinə də pi bölə 3 gələndə, burada hər hansı bir alfa dönmə bucağı yaranır. Bu nə olursa olsun, bu bütün qiymətləri alır. Kosinusun aldığı qiymətlər mənfi 1-dən 1-ə qədər dəyişir. Siz 2-də 1-i vuracaqsınız mənfi 1, 1 parçasında olan bütün qiymətlərə, üzərinə gələcəksiniz 4-də 1. Bizə nə lazım idi? Bu funksiyanın ən kiçik qiyməti. 2-də 1-i mənfi 1-ə vuranda olur mənfi, 2-də 1 üzərinə 4-də 1 gələndə mənfi 4-də 1. Bu funksiyanın ən kiçik qiyməti mənfi 4-də 1 olacaq. Bax, bu çevirmələrdən istifadə olundu. Görürsünüz, hasilin cəmə çevrilməsi bizə nə qədər vacib bir yerdə lazım oldu. Növbəti bir maraqlı məsələ. Deməli, mən bunları poza bilərəm artıq. Növbəti maraqlı bir məsələ nəyə aiddir? Bu funksiyanın x-in hansı qiymətlərində ən kiçik qiymət alır? Görürsünüz, bunlar nə qədər bir-birinə oxşuyur. Dostlar, siz bilirsiniz ki, tangens x-in qiymətləri mənim sonsuzluqdan müsbət sonsuzluğa qədər hər şeydir. Deməli, bu tangens x ifadəsini mən t ilə əvəz etsəm, əgər diqqət edin, t ilə əvəz etsəm, bu ifadə dönüb belə bir ifadə olacaq. 3t kvadrat minus 6t plus 5. Doğrudurmu? Doğrudur. Bəs T harada dəyişir? T mənfi sonsuzluqdan müsbət sonsuzluğa. Onda bizim bu sualımız başqa bir şəkildə desək belə səslənə bilər. 3T kvadrat minus 6T plus 5 üç ədlisinin ən kiçik qiymətini tapın. Çünki T bütün qiymətləri alır axı. Biz də bilirik ki, bu üç ədlinin ən kiçik qiyməti, bu üç ədlinin ən kiçik qiyməti bir çox ədlilər bölməsindən bilirik ki, mənfi D bölək 4A-ya bərabərdir və T bərabərdir mənfi B bölək 2A olduqda o ən kiçik qiymət alır. Mənfi də salam. Siz istəsəniz T-nin yerinə mənfi B bölək 2A yazarsınız, oradan da bunun ən kiçik qiymətini taparsınız, ya da istəyərsiniz elə mənfi D bölək 4A düsturundan taparsınız. Amma indi gəlin görəm, baxdakı məsələ ilə bunun prinsipial fərqi nədən ibarətdir. Siz burada sinus x-ə T desəniz, eyni şey edə bilməyəcək. Bilirsiniz niyə? Buradakı T mənfi sonsuzluqdan müsbət sonsuzluğa bütün qiymətləri alır. Burada siz sinus x-ə T desəniz, o yalnız mənfi 1-1 parçasında bütün qiymətləri alır. Ona bu cür yanaşmaq doğru deyil. Bəs nə etməli? Görün, mən nə edəcəm indi burada. Yazıram 3 sinus kvadratı x minus 2 x, bu da 2 sinus 2, üzr istəyirəm, 2 sinus 2, plus 5. Görürsünüzmü, bax, bu ifadəni, üzr istəyirəm, burada x var. Biz bu ifadəni görün, hansı hala sala bilərik? 3 sinus kvadratı x minus 2 sinus x, yazaram 3, baxın hələ, sinus x minus 1-in mötərizədə kvadratı, minus 1, plus 5. Salam, baxın hələ. Hər şey doğrudurmu? Yoxlasanız, hər şey doğrudur. Burada minus. Sinus x, bunu mötərizələri vurub açıram. Mən də mötərizələri vurub açanda bilirsiniz, bu ifadə nəyə bərabər olacaq? 3 sinus, 3 vurulsun, sinus x minus 1-in kvadratı, minus 3 plus 5, bax, belə olacaq. Minus 3 plus 5 ifadəsini isə icazə versəniz, mən elə birbaşa burada plus 2 şəklində yaza bilərəm. Və salam, dostlar. Sinus x-in qiymətləri mənfi 1-dən 1-ə qədərdir. Siz mənfi 1-1-dən olan bütün ədədlər çoxluğunu bir vahidə azaldacaqsınız, alasınız mənfi 2, 0, kvadrata yüksəldəcəksiniz, 3-ə vurub üzərinə 2 gələcəksiniz. Bununla da məsələ həllini tapacaq. Bax, bu da maraqlı bir məsələdir. İstəyirəm ki, mütləq bu məsələni qəbul imtahanlarına qədər özünüz bir daha edin. Mən onu axırı özüm çatdırmıram. Özünüz edin. Bax, bu maraqlıdır. Məsələn,
Aslında çevirme üsullarını tətbiq edəcəksiniz de. Burada ne var ki? Ama bizim uşaqlar biz siz neden korkur? Mesela burada mən qəsdən 15 pi bölü 2 yazmışam. Bilirəm ki, belə situasiyalara düşürsünüz. 7 pi bölü 2. Mesela bu pi bölü 2 olsa, bu pi bölü 2 olsa, ya 3 pi bölü 2 olsa, həmçinin bu 3 pi bölü 2 olsa, siz o saat edirsiniz. 15 pi bölü 2 olanda bəzən korkurlar. Baxın. Sinus 3 pi minus alfa. Mən buradan 2 pi'ni atıram. Çünki 2 pi onun dövrüdür. Onda görün bu ifadə nəyə bərabər olacaq. Mən 2 pi'ni özüm attım oradan. Qaldı sinus pi. Çünki 2 pi plus pi minus alfa yazaram. 2 pi sinusun dövrüdür. Qiymət dəyişmir. Burada 15 pi bölü 2. Diqqət edin dostlar. 15 pi bölü 2'ni mən yazaram. 12 pi üstə gələk 3 pi bölünsün 2. Bu olacaq. 6 pi üstə gələk 3 pi bölü 2. Diqqət edin, 6 pi bilirsiniz nə deməkdir? 3 tam dövr, 1, 2 pi, 1 də 2 pi, 1 də 2 pi, 6 pi. Yəni, 6 pi qədər dövr etmək, 3 tam dövr etmək deməkdir. Bu da sinusun dövrüdür, bunu atar. Kosinusun da həmçinin dövrüdür. Onda burada bilirsiniz nə qalacaq? Kosinus, bunu atdım, qaldı 3 pi bölü 2 minus alfa. 3 pi bölü 2 minus alfa. Sonra burada görürsünüz var kotangens 7 pi bölü 2 plus alfa. Diqqət edin, mən 7 pi bölü 2 necə yazacağım? Plus lap alfanı da yazın bura. Baxın, bunu yazaram 6 pi plus pi eləyər 7 pi. Düzdür, plus bölü 2, bərabərdir. 6 pi'ni 2'ye böləndə nə olacaq? 3 pi. 3 pi üstə gələk, üstə gələk. Üstə gələk. Burada olacaq pi bölü 2. Diqqət edin, pi bölü 2. Üstə gələk alfa. Axı bu pi kotangensin dövrüdür. Mən 3 pi'ni ata bilərəm. Qalar kotangens pi bölü 2 üstə gələk alfa. Bax, buraya yazıram. Kotangens pi bölü 2 üstə gələk alfa. Bəs məxrəc? Məxrəcdə tangensin dövrü aydındır ki, həm pi'dir, həm 2 pi'dir, həm 3 pi, həm 4 pi. Ona görə 4 pi'ni oradan ata bilərəm. Orada qalar tangens mənfi alfa. Və salam, çevirmə düsturunu bu ifadəyə tətbiq edəcəksiniz. Biz qəsdən böyük bucaqlar yazmışdıq ki, sizə göstərək ki, o cür böyük bucaqlar olanda onların öhdəsindən necə gəlmək olur. Artıq bunların hər birinə çevirmə düsturunu tətbiq edib rahat hesablaya bilərsiniz. Növbəti bir maraqlı məsələyə baxaq. Bu məsələ nə ilə maraqlıdır, dostlar? Burada sinus kvadrat görürsünüz. 2 vurulur pi plus 1'ə. Dostlar, orada 1 dərəcə deyil. 2 vurulsun pi plus 1. Söhbət 1 radiyandan və pi radiyandan gedir. Bunu yaza bilərik. 2 pi radiyan plus 2 radiyan. İndi diqqət edin. Siz bilirsiniz ki, sinus 2 pi plus 2. Bu elə sinus 2 deməkdir. Bunu çevirmə düsturlarından da bilirsiniz. İndi burada isə var sinus kvadratı 2 pi plus 2. Onda bu da olacaq elə sinus kvadratı 2 radiyan. Yəni, vəssalam. Bu birisi də olacaq kosinus kvadratı 2. Sinus kvadratı 2 ilə də kosinus kvadratı 2-ni toplayanda məlum eyniliyə görə o ifadənin qiyməti vahidə bərabər olacaq. Növbəti bir maraqlı məsələyə baxaq. Bu çox maraqlı məsələdir. Məsələn, qəbul imtihanlarında tez-tez rastınıza çıxır. Kotangens alfa 2-də 1-dir. Siz bilmirsiniz axı alfa nə ola bilər. Alfa da 0 ilə 90 arasındadır beta-da. Kotangens beta 3-də 1-dir. Biz alfa plus beta cəmini tapmaq lazımdır. Görün nəyi deyirəm mən. Baxın, kotangens alfa 2-də 1-dirsə, onda tangens alfa nəyə bərabər olur? Onun tərsidir da 2-yə. Kotangens beta 3-də 1-dirsə, onda tangens beta nəyə bərabər olur? Aydındır ki, 3-ə. Mənə nə lazımdır? Alfa plus beta cəmini tapmaq, elə deyilmi? Alfa plus beta cəmini. Mən də bilə bilmirəm, axı alfa neçə olanda tangens 2 olur, beta neçə olanda tangens 3 olur. Bəs necə tapam cəmini? Mən onun əvəzinə tangens alfa plus beta-nı tapıram. Bunu tapmaq görəsən nə qədər rahat olur. Məlum düstura görə tangens alfa plus tangens beta bölünsün. 1 minus tangens alfa tangens beta yaza bilərəm. Siz tangens alfanın yerinə 2 və 3 yazsanız sürətdə 5, 5, məxrəcdə 1 minus 6, yəni mənfi 1 alacaqsınız. Tangens nə vaxt mənfi 1 olur? Əlbəttə çox yerdə o cümlədən alfa plus beta bərabərdir. Alfa plus beta bərabərdir, 135 dərəcə olanda. Bəs indi biz nə bilək ki, o 135-dir, yoxsa digərlərdir? Alfa ilə beta axı 90-ın arasındadır. Onları toplasanız 180-dən qırağa çıxa bilməz. Biz də bilirik ki, ikinci rübdə tangens azala-azala, özür istəyirəm, arta-arta hər qiyməti bircə dəfə alır, o bircə dəfə mənfi 1 olur. Deməli, alfa plus beta 135-dən başqa bucaq ola bilməz. Növbəti məsələyə keçid alıram. Növbəti məsələdə, bu da çox maraqlıdır, bu da qəbul imtihanlarında tez-tez istifadə olunan məsələlərdən. Sinus 28 dərəcə nədirsə bilmirik, A deyirik, kosinus 236-nı A ilə ifadə etmək lazımdır. 236 ilə 28-in nə əlaqəsi yuxarı-aşağı var? Gəlin, baxaq. 236 dərəcə 3-cü rübə düşdüyünə görə biz onu yaza bilərik. 180 plus görürsünüz, 180 plus 56. Əslində, 236-nın birbaşa 28-dən əlaqəsi yoxdur. Amma indi üzə çıxır, 56 28-in 2 qatıdır. Bu isə çevirmə düsturu
qanunlarına görə bilirsiniz ki, mənfi kosinus 56 dərəcədir. Mənfi kosinus 56. Çevirmə üsullarından bunu bilməlisiniz. 56 isə 28-in 2 qatıdır. Mən bunu yazıram kosinus. Diqqət edin, bura göy rənglə seçdirim. 2 vurulsun 28 dərəcə. Aha. Kosinus 2 alfa ilə sinus alfanın nə əlaqəsi var dostlar? 1 minus 2 sinus kvadratı 28 dərəcədir. Və salam, sinus 28 isə nəyə bərabərdir? A-ya, siz sinus 28-in yerinə A yazacaqsınız, alacaqsınız mənfi 1 plus 2A kvadratı. Və salam, bax, belə. Bəzən ilk baxışdan adam elə gəlir ki, bax, bu 28 dərəcə ilə bu 236 çox uzaq və əlaqəsiz uzaqlardır. Amma baxın, siz hansı rübə düşürsə, bax, belə müvafiq düsturları tətbiq edib əlaqə qura bilərsiniz. Bu növbəti funksiya qiymətlər çoxluğu hansı ki tapmaq tələb olunur. Bu da qəbul imtahanında bir dəfə istifadə olunub, səhv etmirəmsə 2008-ci ildə. Dostlar, yenə də siz sinus x-in və kosinus x-in yerinə 1 yazmağı heç xəyalınızdan keçirməyin, çünki onlar eyni vaxtda 1 ola bilməzlər. Nə etməlisiniz? Siz bilirsiniz axı, siz bilirsiniz ki 2 sinus alfa kosinus alfa hasili sinus 2 alfaya bərabərdir. Onda biz bilirik ki, buradan yaza bilərik ki, sinus x vurulsun, kosinus x bərabərdir 2-də 1 sinus 2x. Və salam, siz bu sinus x, kosinus x hasilinin yerinə yazacaqsınız 2-də 1 sinus 2x. Onda bizim funksiya belə olacaq. 3 vurulsun, 2-də 1 sinus 2x minus 2-də 1. Dostlar, sinus 2x bu sizi qorxutmasın bu 2. Bu 2-nin yerində hətta sinus 2020x olsa belə, fərq etməz, bonsuz da bir bucaqdır. Sinusun qiymətləri mənfi 1-1 aralığındadır. Sinus 2x-in də qiyməti mənfi 1-1 aralığındadır. 2-də 3-ə vurub, 2-də 1-ə çıxacaqsınız. Beləliklə, funksiyanın qiymətlər çoxluğunu tapacaqsınız. Daha maraqlı bir məsələyə istəyirəm, keçid alaq, növbəti bir məsələ. Məsələn, alfa bərabərdir, pi bölək 12 olduqda bu ifadənin qiymətini tapmaq tələb olunur. Bəzən abituriyentlər elə bilir ki, bu alfanın yerinə və burada pi bölək 12 yazarsınız, əlbəttə pi bölək 12 15 dərəcə eləyirsiniz, bu 15 dərəcənin kosinusun 15-ini tapıb da bunu edə bilərsiniz. Amma mən istəmirəm siz o cür edəsiniz. Çox gözəl bir şeylər var, əziz dostlar. Sinus alfa plus kosinus alfa şəklində olan ifadələri, bax bu cür cəmləri, bu ifadənin ən böyük qiyməti bayaq bizim dediyimiz düstura görə kök altta 2-yə bərabərdir. Siz kök altta 2-ni mötərizə xaricinə çıxardırsınız. Bu olur 1 bölünsün kök altta 2 sinus alfa. Mən bunun birini deyəcəm, amma o birləri deməyəcəm. Bax, siz mütləq köməkçi bucaq daxil etməklə bu şəkildə olan ifadələri çevirə bilərsiniz hasilə. Baxın adam, bu 1 bölək kök altta 2, elə kök altta 2 bölək 2-dir. Mən onu kosinus pi bölək 4-dən əvəz edirəm. Digəri qaldı yerində. Bu da kök altta 2 bölək 2-dir. Mən bunu isə əvəz edirəm sinus pi bölək 4-dən və burada kosinus alfa yazıram. Görürsünüz, biz sizə tanış ifadə gəldi, elə deyilmi? Kök alt tanışdır da, yəqin ki, sinus alfa plus pi bölək 4-dir. Və salam. Dostlar, baxın, biləsiniz ki, bax, buna deyirlər köməkçi bucaq daxil etməklə bu cəmin hasilə çevrilməsi. Bir cəmi görürsünüz, hasilə, bunu özünüz mütləq edin, mütləq. Ümumiyyətlə, A vurulsun sinus alfa plus minus, B vurulsun kosinus alfa şəklində olan ifadələri köməkçi bucaq daxil etməklə hasilə çevirmək olur. İndi mən nə etdim? Bu ifadənin yerinə nə yazdım gördüyünüz kimi? Kök altta 2 vurulsun sinus alfa, bu kök altta 2, həmin kök altta 2 idi. Bu cəmin də yerinə yazıram. Kök altta 2 vurulsun, sinus alfa plus pi bölək 4. İcazə verin, mən səhv yazdım. Kök altta 2, kök altta 2 vurulsun, sinus alfa plus pi bölək 4. Və salam. Kök altta 2-nin kök altta 2-yə vuranda 2 edir. Burada da alfanı indi yaza bilərsiniz yerinə. Bilirsiniz yerinə yazanda nə olacaq? Olacaq pi bölək 12 plus pi bölək 4. Pi bölək 4. Bu da çox qəşək bir bucaq olacaq. Ortaq məxrəc edin. 2 sinus 12-də 12-də 4 pi. 12-də 4 pi bu eləyir pi bölək 3. Pi bölək 3-ün nə sinusu sizə məlumdur. Növbəti məsələ daha maraqlıdır. Bu məsələ bilirəm ki, birinci, ikinci qrupları həmişə narahat eləyən sual olur və qəbul imtahanlarında bundan tez-tez də istifadə olunur. Əziz dostlar, siz bu bucaqlara diqqət yetirin. Siz burada nə görürsünüz? Pi bölək 7 görürsünüz. 4 pi bölək 7 görürsünüz. Və hasillər görürsünüz. Bir də 5 pi bölək 7. 5 pi bölək 7 ilə 2 pi bölək 7-ni toplayanda, bilirsiniz də, pi-dir. 7 pi bölək 7 pi. Cəmləri pi olan bucaqlardan birinin kosinusu
digərinin kosinusunun əksidir. Mən bu buzağı 2 pi bölək 7-dən əvəz eləyəndə, görün bizim buzaqlar nə şəkilə düşür. Pi bölək 7, onun 2 qatı 2 pi bölək 7 və onun 2 qatı 4 pi bölək 7 və 2 qat argumentin sinusunu tətbiq edib rahat-rahat eləmək olur bu misalları. İndi görün, mən nə etdim? Kosinus 5 pi bölək 7, indicə dediyim kimi, kosinus 5 pi bölək 7-ni əvəz eləyə bilərəm mənfi kosinus 2 pi bölək 7 ilə. Çünki bu buzaqların cəmi pi radiyandır. Cəmləri pi olan buzaqların kosinusu əksidir. Bu məşhur düsturlu çevirmədən alınan nəticə. İndi görün bizim bu ifadə nə gözəl bir şəkil alacaq onda. Olacaq kosinus pi bölək 7 vurulsun. Bura bir mənfi yazıram. Həmən bax bu mənfini. Kosinus 5 pi bölək 7-ni əvəz eləyirəm mənfi kosinus 2 pi bölək 7 ilə və vuruqların yerini dəyişirəm. Aha. Mən bunu qabağa saldım. İndi kosinus 4 pi bölək 7 yazıram bura, diqqət edin. Aha, məxrəcə yazacam 1, bax bu kəsrin məxrəcinə yazıram 1, bu heç nəyə dəyişmir. İndi görün, mən nə edəcəm? Bu kəsrin sürət və məxrəcini 2 sinus pi bölək 7-yə vururam. Mən onu qəsdən ayrıram, yenə yazıram. Baxın, 2 sinus pi bölək 7 vuraq 1. Baxın, burada da yazıram, mənfi 2 sinus pi bölək 7. İndi görün, nə yaxşı vəziyyət yaranır. Davamını yazıram. Olur kosinus pi bölək 7, kosinus 2 pi bölək 7 və nəhayət kosinus 4 pi bölək 7. Diqqət edin, 4 pi bölək 7. Nə gözəl bir şeylər alındı. 2 sinus pi bölək 7, kosinus pi bölək 7 nə deməkdir? 2 sinus alfa, kosinus alfa. Bunu pozub yerinə yazacaqsınız sinus 2 alfa. Baxın, bunu pozub yerinə yaza bilərik. Sinus pi bölək 7-nin 2 qatı. Mən onu buradaca edirəm. Baxın, bir də baxın. 2 sinus pi bölək 7, kosinus pi bölək 7. Bura yazıram. Sinus pi bölək 7-nin 2 qatı. Yəni, sinus 2 pi bölək 7. Mənfini unutmuruq. Ha, bizim mənfimiz var burada. Sinus 2 pi bölünsün 7. Və bunun davamı nədir? Kosinus 2 pi bölək 7. Yenidən 2 qat argumentinin sinusunu almaq üçün nə çatmır? Bir 2 vuruğu, sürət və məxrəci 1 də 2-yə vururam. Niyə? Baxın, 2 sinus 2 pi bölək 7, kosinus 2 pi bölək 7. Bunu pozub yerinə nə yazacam? 2 pi bölək 7-nin 2 qatı, yəni sinus 4 pi bölək 7. Pozuram bunu, bax buradaca yazıram sinus 4 pi bölək 7. Görün nə gözəl oldu. Sinus 4 pi bölək 7. Və davamında nə var? Kosinus pi bölək 7. Bir də sürət və məxrəci vururam 2-yə. Bir də vururam 2-yə. Unutmayın, burada mənfi var. İndi 2 sinus 4 pi bölək 7, kosinus 4 pi bölək 7 nə edər? Bu edər sinus 8 pi bölək 7, 4 pi bölək 7-nin 2 qatı. Və beləliklə bu ifadə gəlib sadələşib belə bir şəklə düşdü, əziz dostlar. Və 8 pi bölək 7, bu biri də buradan pozaqda, birə buranda dəyişiklik baş vermir. 8 pi bölək 7-ni nə yaza bilərəm? 8 pi bölək 7. Bunu artıq yazacağım. Bu olur pi bölək 7 üstə gələk pi. Bəs bura çevirmə düsturunu tətbiq etsəniz, nə alacaqsınız? Sinus pi plus pi bölək 7, bu edəcək mənfi sinus pi bölək 7, mənfi sinus pi bölək 7 və nəticədə alacaq mənfi, və bu mənfi, bir də mənfi sinus pi bölək 7 və məxrəsdə isə 8 sinus pi bölək 7. Baxın, uşaqlar, pi bölək 7, pi bölək 7, mənfi, mənfi ixtisar olunur 8-də 1. Sən demə, bu ifadənin qiyməti 8-də 1-ə bərabərdir. Amma əziz dostlar, siz pi radiyanı 7-yə bölsək, çox pis bir buzaq alınır. Bunların hər biri çox pis ədədlərdir, yəni irrasional ədədlərdir. Amma onları bir-birinə vuranda rasional ədəd oldu. Qəbul imtihanlarında yeri gəlmişkən sizə belə suallar da düşür, ha? İrrasional ədədlərin üzərində aparılmış toplama, çıxma, vurma və bölmənin nəticəsi rasional ola bilərmi? Ola bilər. Görürsünüz, ola bildi. Burada bu misalda sinus kvadratı 3, sinus kvadrat 1 görürsünüz. Ümumiyyətlə, trigonometrik ifadələrdə əgər sinusun və ya kosinusun kvadratına rast gəldinizsə, bax, dərəcə 2 olan misallarda həmişə siz yadınıza düşsün ki, dərəcəni aşağı salmaq düsturu sizə xeyir verə bilər. Məsələn, sinus kvadratı 3 gəlin görək nəyə bərabər ola bilər? Söhbət 3 radiyandan gelir. 1 minus kosinus 6 bölünsün 2. Bəs sinus kvadrat 1 nəyə bərabərdir, dostlar? 1 radiyandan söhbət gedir. 1 minus kosinus 2, yəni 1-in 2 qatı bölünsün 2. Əgər siz bunları toplasanız, orada isə kosinus 2, kosinus 4 hasili var. Hasilin cəmi yenə radiyanlardır. 2 radiyan, 4 radiyan. Bəs siz hasilin cəmi
sistemə çevrilməsini tətbiq etsəniz, burada alacaqsınız kosinus 2 plus 4, yəni 6 radian, kosinus 2 minus 4, yəni mənfi 2 radian, o da 2 radian edər. Baxın, əgər siz bunları alt-alta bax, belə hədbə tərəf-tərəfə toplasanız, kosinus 6, 2-də 1, burada islah olunur, hamısı islah olunur, 2-də 1 plus 2-də 1, yəni 1 qalır. Beləliklə, bu ifadənin qiyməti 1-ə bərabər olur. Növbəti bir məsələyə baxaq. Məsələn, bu ifadənin qiymətini tapmaqda bilirəm, uşaqlar əziyyət çəkir. Siz surətdəki cəmi hasilə çevirin, məxrəcdəki hasili də cəmə çevirin. Görəsiniz, hər şey əla olacaq. Burada 90 dərəcə alınır, 51-dən 39 toplananda çıxanda 12. Burada 72-dən 48 toplananda alınır 120, yarı böləndə 60, əla bucaq olur. Çıxanda 24, yarı böləndə həmən bu 12 alınır. Siz onu edin, görəcəksiniz, yaxşı olur. İstəyirəm ki, qəbul imtihanlarında ən çox bizim qabağımıza çıxan suallardan biri trigonometrik funksiyaların əsas dövrünü, yəni ən kiçik müsbət dövrünü tapmaqla bağlı olur. Əziz dostlar, siz sinus x funksiyasının, kosinus x funksiyasının dövrlərinin 2π olduğunu, əsas dövrünü bilirsiniz. Y bərabər tangens x və kotangens x-in də əsas dövrünün π olduğunu bilirsiniz. Burada əsas dövr 2π-yə bərabərdir, burada isə əsas dövr π-yə bərabərdir. Bəs belə funksiyalarda nə olur? Mən bunu deyim, bütün o misalları siz o sadə eləyəcəksiniz. A vurulsun sinus plus B plus C. Mən qəsdən burada K-nı saxlamışam, onu qırmızı rəng ilə yazacağım. Baxın. İstər sinusun yerində kosinus olsun, istər tangens, istər də kotangens. Bax, belə mürəkkəb funksiyaların əsas dövrünə aiddir. Bax, o suallar. Belə funksiyaların əsas dövrünü tapanda, əsas dövrə nə bu A-dədir təsir eləmir, nə bu B-dədir təsir eləmir, nə də bu C-dədir təsir eləmir. Burada dövrə təsir edən yeganə vuruq, bax, bu K-dır, yeganə ədəd K-dır. İndi baxın. Sinusun əsas dövrü neçədir biz bilirik ki, 2π. Bəs sinus belə funksiyaların əsas dövrü necə olur? 2π bölünsün k. K hesab edək ki, müsbətdir də biz. Mənfi olsa modulunu yazacaqsınız. 2π bölə k. İndi baxın, kotangensin əsas dövrü nədir? Pi. Onda bu funksiyanın əsas dövrü pi bölə 3. Çünki k-nın yerində baxın, 3 dayanır. Və yaxud deyək ki, sinus 2π bölə 3 vuraq x funksiyasında. Sinusun əsas dövrü 2π-dir. K-nın yerində, bax, bu ədəd dayanır. 2π-ni buna böləcəksiniz, olacaq 3. Burada da onu edəcəksiniz. Burada maraqlıdır, düzdür. Deyərsiniz, bəs sinusun kvadratı var axı. Doğrudur. Sinusun kvadratı 4-cü dərəcə, 6-cı dərəcə, bütün cüt dərəcələrdə sinusun dövrü 2 dəfə azalır. Yəni, bunu da nəzəriyyədən bilmək lazımdır ki, baxın, sinus 2, sinusun kubu 2, sinusun üstü 5x, bütün tək dərəcəli sinusların və eləcə də tək dərəcəli kosinusların hamısının dövrü, bütün tək dərəcəlilərin hamısının dövrü 2π-dir. Bütün cüt dərəcəlilərin dövründə isə dövr 2 dəfə azalır, 2π 2 dəfə azalır. Deməli, sinus kvadrat, sinüstü 4, sinüstü 6, sinüstü 8 və s. Onların əsas dövrü π-dir. Eləcə də kosinusun bütün cüt dərəcələrinin əsas dövrü π-yə bərabərdir. 2 dəfə azalır. İndi baxın, əgər bu kvadrat olmasaydı, sinus 2x-in dövrü biz bilirik ki, 2π bölünsün, baxın, k 2-dir. 2π bölünsün k, yəni π olacaq. Üstəlik kvadratda olanda dövr 2 dəfə azalır, olacaq π bölə 2. Bəzən, əlbəttə, cəmin fərqin də dövründən söhbət gedir. Burada hal-hazırda iki funksiyanın cəminin dövrünü görürsünüz. Ayrıca bunun dövrünü tapırsınız, bunun dövrünü tapırsınız və bunun dövrü 2π bölünsün, 2π bölə 8. Bax, burada bu gördüyünüz funksiyanın dövrü t1 bərabərdir, 8 olur. Burada gördüyünüz funksiyanın dövrü t2 bərabərdir, π bölə 8, yəni π bölə k-da. Görürsünüz, k-nın yerində π bölə 8, yəni π olur. Bunların əkobunu tapırsınız. İndi bunların üzr istəyirəm, burada da 8 olur, 8. Bunların əkobunu tapırsınız, bunların da əkobu olur 8. Əkob olur cəm funksiyasının dövrü. Amma bir çox hallarda o, ən kiçik bir müsbət dövr olur. Burada o, həm də ən kiçik müsbət dövrdür. Çox incə məsələdir, bunu uşaqlar çox qarışdırırlar. Bəzən toplanan funksiyalardan birinin dövrünü tapdınız, o birisinin də dövrünü tapdınız. Tapdığınız əkob əsas dövr olmaya da bilər. O, amma hökmən dövr olur. Amma bəzi hallarda o həm də əsas dövr olur, bu halda o həm də əsas dövrdür. Belə, dövrlər haqqında çox danışmaq olar, ümumiyyətlə, trigonometrik funksiyaların dövrü haqqında. Mən isə sizinlə tərs trigonometrik funksiyalarla bağlı maraqlı bir neçə məsələyə də baxmaq istəyirəm. Gəlin belə bir məsələyə baxaq, çünki bunlar da bizim abituriyentlərin
yaralı yerlərdir. Dostlar, arkkosinus mənfi kökatda 3 bölək 2. Siz bilirsiniz ki, nəzəriyyədən arkkosinus mənfi kökatda 3 bölək 2. Mən hesab edirəm, siz bu nəzəriyyəsini bilirsiniz də. Pi minus arkkosinus kökatda 3 bölək 2-yə bərabərdir. Bu isə öz növbəsində pi minus pi bölək 6-dır da arkkosinus kökatda 3 bölək 2. Nə deməkdir arkkosinus? İstəyirəm, bir daha xatırladım. Siz bilirsiniz ki, kosinus 0-dan pi-yə qədər, baxın, 0-dan pi-yə qədər azalır və azalaraq hər qiyməti bircə dəfə alır. Ona görə də kosinus x bərabərdir a tənliyinin 0 pi parçasında yeganə kökü var. Həmin kökü açıq yaza bilməyəndə onu arkkosinusundan işarə edirlər. İndi arkkosinus kök hatta 3 bölək 2 nə deməkdir? Kosinus x bərabərdir kök hatta 3 bölək 2 tənliyinin 0 pi-dəki əlli. Bu da pi bölək 6-ya bərabərdir. Deməli, bu oldu 5 pi bölək 6. Arkosinus kök hatta 3 bölək 2 nə deməkdir? Bəs biz bilirik ki, sizinlə bilirik ki, arkosinus, baxın, sinus funksiyası y bərabər sinus x mənfi pi bölək 2, pi bölək 2 aralığında artır və hər qiyməti bircə dəfə alır. Orada da sinus x bərabərdir a tənliyinin həmişə yeganə kökü olur. Harda? Mənfi pi bölək 2, pi bölək 2 aralığında. Açıq yaza bilməyəndə həmin tənliyin kökünü arkosinus ilə işarə edirsiniz. Arkosinus kök hatta 3 bölək 2, sinus x bərabərdir. Kök hatta 3 bölək 2 tənliyinin mənfi pi bölək 2, pi bölək 2 parçasındakı əllidir. O deyir pi bölək 3. Bunu yerinə yazacaqsınız. Pi bölək 3. Bunu yerinə yazacaqsınız. Baxın, indicə tapdıq. 5 pi bölək 6. Arktangens 1 bölək kök hatta 3, o da tangens x bərabərdir A-nın mənfi pi bölək 2, pi bölək 2 intervalındakı həllidir. O da edir pi bölək 6 və nəhayət onları toplayıb 3 bölünsün pi-yə vuracaqsınız, ifadənin qiymətini rahatlıqla tapacaqsınız. Mən istəyirəm növbəti misallar, bizim abituriyentlərin ən çətinlik çəkdikləri nüansı özündə əks etdirir bu misallar. Məsələn, bu qəbulda 2007-ci ildə düşüb, elə gəlin bundan başlayaq. Sinus arkkosinus 7-də 4. Mən bircə dənə misal əldə edəcəm burdan. İstəyirəm ki, iki cür eləmək olar. Bəzən müxtəlif cürlər yanaşmalar var eləmək olar. Arkkosinus 7-də 4 nə deməkdir? Arkkosinus 7-də 4 bir bucaqdır. Nə bucaqdır bu? Bu kosinus x bərabərdir 7-də 4 tənliyinin, ya kosinus alfada yaza bilərəm, 0 pi parçasındakı həllidir. Yəni, bu alfa bucağı 0 pi aralığına aiddir. Yəni, birinci, ikinci cür var. İki, ikinci cür ola bilməzdir. Bu, birinci cür bilədir bu alfa bucağı. Bizə nə tapmaq lazımdır? Sinus alfanı. Baxın, mən buna alfa dedim. Deməli, biz sinus alfanı tapmalıyıq. Baxın, dostlar, siz kosinus alfanı bilirsiniz. Kosinus alfa 7-də 4-dür. Alfada 0-dan pi-yə qədərdir. 0-dan pi-yə qədər olan bucaqlar birinci və ikinci rübdür. İkinci rübdə olsaydı, kosinus mənfi olardı. Deməli, bu tamamilə dəqiqləşdi ki, birinci rübdür. Deməli, alfa birinci rübdür. Kosinus alfa 7-də 4-dür. Sinus alfanı da tapa bilirsiniz də. Kök altında 1 minus kosinus kvadratı alfa. Məsələn, belə. Bax, bu cür yanaşmaqla siz istənilən birini həll edin. İstənilən birini həll edə bilərsiniz bu misalların. Mən istəyirəm burdan bir dənə də misal eləyim. Məsələn, sinus arktangens 3. Gəlin buna da baxaq. Sinus arktangens 3. Baxın, tutaq ki, burada var. Ya istəyirsiniz buna baxaq. Burada 2 qat var. Elə bilərsiniz ki, tangens 2 vurulsun. Ark, kotangens, məsələn, 5. Diqqət edin. Mən buna deyirəm alfa bucağıdır. Ark, kotangens 5. 0 pi aralığında olan bir bucaqdır. Bunun nə olduğunu bilsəz, çox sadə sualdır əslində. Bu tangens 2 alfa edir, elə deyilmi? Tangens 2 alfa. Və bizdə nə məlumat var? Bizdə məlumat var ki, arkotangens 5, baxın, arkotangens 5-ə alfa demişik. Bu demək ki, kotangens alfa bərabərdir 5-ə, həm də arkotangens axı 0 pi aralığındadır. Deməli, bu alfa 0-dan pi-yə qədərdir. İkinci rüb olsaydı, kotangens mənfi olardı. Deməli, alfa daxildir. Birinci rüb ümumiyyətlə, aydındır. Kotangens alfa 5-dir, tangens 2 alfanı tapmaq lazımdır. Tangens 2 alfanı düstur yadınız da. 2 tangens alfa, 1 minus tangens kvadratı alfa. Kotangens alfa 5-dirsə, tangens alfa nəyə bərabərdir? 5-də 1-ə yazıb yerinə dərhal hesablayacaqsınız. Çox maraqlı məsələlərdir. Ümumiyyətlə, beyni yaxşı inkişaf etdirmək üçün də bu məsələlərin çox əhəmiyyəti var. Məsələləri həll edin. Mütləq həll edin bu məsələləri. Görəcəksiniz ki, onların hər biri boş şeydir. Baxın, arktangens mənfi 2 var. İndi burada nə etmək lazımdır? Arktangens təkdir deyə mənfi çıxır qabağa, bu olur belə. Kosinus mənfi arktangens 2. İstəyirəm, yəni biləsiniz ki, bax orada mənfi olanda biz nəyi necəyidik? İndi kosinus da isə cüddür. Bu mənfin heç bir rolu yoxdur. Bu elə bərabərdir kosinus arktangens 2-yə. Və salam, siz arktangens 2-yə bir alfa deyəcəksiniz.
alfa deyəcəksiniz. Demək, siz kosinus alfanı tapmalısınız, tangens alfa da 2-yə bərabərdir, rahat tapa biləcəksiniz. Bunlar çox gözəl suallardır. Və nəhayət istəyirəm, axırıncı bir, başqa bir məsələ eləyək, tərs triqonometrik funksiyalarla bağlı. Görürsünüz o funksiyanı, tərs triqonometrik funksiyadır, onun təyin oblasını və qiymətlər çoxluğunu tapmaq lazımdır, əziz dostlar. Aydındır ki, arkosinusun altında olan ifadə ki var, 2x plus 7, o mənfi 1, 1-dən qıraqda ola bilməz. Deməli, siz bu bərabərsizliyi həll edib, x-in ala biləcəyi qiymətləri tapacaqsınız, olacaq o funksiyanın təyin oblasıdır. Hər tərəfdən 7 çıxıram, alıram mənfi 2x, mənfi 8, 2x bərabərdir 2x, kiçik bərabərdir mənfi 6, 2-yə bölsəniz, mənfi 4, kiçik bərabərdir x, kiçik bərabərdir 3. Bu oldu funksiyanın təyin oblasıdır, mənfi 4, mənfi 3 aralıq. Bəs qiymətlər nə olsun? Bilirəm ki, uşaqlar belə funksiyalardan qorxur, halbuki burada heç bir şey yoxdur. Baxın, arkosinusun qiymətləri biz bilirik ki, 0 pi aralığındadır. Deməli, y-in onda qiymətləri görün nə olacaq? 8 bölünsün pi, vurulacaq 0-dan pi-yə qədər olan bütün bucaqlara və sonra minus 5 də var orada, eləmi? Minus 5 radian da var daha. Minus 5 radian olsun. Bərabər, minus 5. Baxın, 8-i vururuq 0-a. 8 bölünsün pini 0-a vuranda alırıq 0, 8 aralığı, minus 5. Baxın, bu çoxluqdan hər bir elementdən 5% azalsanız, mənfi 5, 3 parçasını alacaqsınız, olacaq funksiyanın qiymətlər çoxluğu. Növbəti bir iki misala da baxaq, tərs funksiyalarla bağlı. Məsələn, bu da uşaqların yaralı yeridir, qorxurlar belə suallardan. Təyin oblasının qiymətlər, əziz dostlar, arkotangens x-in altında olan x bütün qiymətləri ala bilər. Deməli, bu funksiyanın təyin oblasıdır bütün ədədlərdir. Bəs qiymətləri nə olsun? Axı, biz bilirik ki, arkotangens 0 pi aralığındadır. Deməli, sinusun altında olan bucaqlar 0-dan pi-yə qədər olacaq. Baxın, sinus 0-ı almayacaq, pi-ni almayacaq. Sinus 0-dan pi-yə qədər. Sinusun altındakı alfa 0-dan pi-yə qədər bütün, deməli, sinus onda 0-ı almayacaq, amma burada görürsünüz, 1-i alacaq. Beləliklə, bunun qiymətləri olacaq 0-1,5 intervalı. Bu birisini də özünüz edərsiniz. Baxın, bir daha təhlil edin bizim bu misalları. X hər şeydir. Bir daha deyirəm, r kotangensi 0 pi aralığındakı bütün qiymətləri alacaq. Sinus 0-da 0 olur, ona görə 0 almadığı üçün burada da 0 almır. Pi-də sinus 0 alır, deməli bu 0 olmayacaq, amma 1-i alır, deməli 0-1 aralığında bütün qiymətlər. O birisini özünüz həll edərsiniz. Bu funksiyanın qiymətlər çoxluğu, bu qəbula bir dəfə istifadə olunmuş sualda istəyirəm, mütləq buna baxaq. Əvvəl-əvvəl gəlin görək bizim x-in. Bizim uşaqların çoxu bilirlər ki, bu cəm pi bölü 2-yə bərabərdir. Onda deyirlər ki, y nəyə daxil ola bilər? Y bərabər olur pi bölü 2 plus arc, arc belə yazırlar, tangens x. Və deyirlər ki, axı arctangens x-də biz bilirik, axı ümumiyyətlə nəzəriyyədən bilirik ki, arctangens x mənfi pi bölü 2, pi bölü 2 aralığında olan bucaqlardır. Amma o şərtlə ki, x mənfi sonsuzluqdan müsbət sonsuzluğa bütün qiymətləri alsa da, alsa. Amma gəlin görək, bizim x-imiz mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər bütün qiyməti ala bilər? Əlbəttə yox. Bizim uşaqlar nəyi unudurlar? Onlar unudurlar ki, o x həm arksinusun altında var, həm arkosinusun. Arksinusun altında olan x mənfi 1, 1-dən qırağa çıxa bilməz. Bu x məcbur eləyir bu bir x-i də ki, sən də mənfi 1-1-dən qırağa çıxma, çünki mən çıxa bilmirəm. Deməli, x mənfi 1-1 aralığında qiymət alır, mənfi 1-1 parçasında. X mənfi 1-1-də qiymət alanda artıq da arktangens x mənfi pi bölə 2, pi bölə 2 aralığında olmur. Nə olur bəs? Belə olur, bax, arktangens x daxil olur, mənfi pi bölə 4, müsbət pi bölə 4 parçasına. Ona görə bark tangensin yerinə biz mənfi pi bölək 4, müsbət pi bölək 4 yaza bilərik. Və pi bölək 2-nin üzərinə bunları gələcəksiniz. Və salam, pi bölək 2-nin üstündə mənfi pi bölək 4 gələndə bu olacaq pi bölək 4. Deməli, y daxildir pi bölək 4. Pi bölək 2-nin üstündə pi bölək 4 gələndə olacaq 3 pi bölək 4. Beləliklə, bizim y bu aralıqda qiymət ala bilər. Bax, bu funksiyanın qiymətlər çoxluğu pi bölək 4, 3 pi bölək 4 çox gözəl misaldır. Bunu bir dəfə də özünüz edin. Bir də baxın, əgər başa düşmədinizsə, hər şey sizə aydın olacaq. Belə, əziz dostlar, hesab edirik ki, tərs triqonometrik funksiyalar haqqında ən nisbətən çətin olan, əziyyət çəkə biləcəyiniz məsələlər budur və triqonometrik tənliklərə vaxt itirmədən keçək. Triqonometrik tənliklər sinifi, dostlar, çox geniş bir sinifdir. Mən burada maraqlı triqonometrik tənlikləri seçmişəm, onların bəzilərini sizin öz öhdənizə buraxacağım. Gəlin başlayaq bu triqonometrik tənliklərin həllindən. Niyə birinci bu tənliyi seçmişəm? Fikirləşərsiniz ki, bu sadədir. Baxın, hasil nə zaman sıfıra çevrilir? Birinci vuruq sıfıra çevrilirsə, baxın, bu tənliyin həlli olan hər bir x bu tənliyində həll edir. Eləcə də,
Eləcə də bu tənliyində həlli olan hər bir x bu tənliyin həllidir. Deməli, bu tənliyin həlli ibarətdir bu tənliklərin həllərinin birləşməsindən. Demək, külliyyət əldə edəcək. Dostlar, bilirsiniz ki, burdan sinus nə vaxt 0-a bərabər olur pikalarda? Bəs burdan nə çıxır? Sinus nə vaxt 16x bərabər olmalıdır? İcazə verin, bura P-n yazım. N və K tam ədədlərdir. Bunlar bir-birindən asılı deyil. Bura K, bura N yaza bilərəm. Amma bir maraqlı cəhət var burada. İndi görəcəksiniz. Burada PK bölə 8 alırsınız. Bu birinci seriya həll. İkinci seriya həll. PN bölünsün 16. İndi sizə elə gəlir ki, iki seriya həll tapısınız. Baxırsınız, cavabların içində yalnız bircə seriya yazılıb. Qayıdıb bir də yoxluyursunuz. Baxırsınız ki, heç bir səhviniz yoxdur. Bir də düşünə bilərsiniz ki, bəs mən harada səhv eləmişəm? Axı, niyə iki seriya cavab yoxdur? İndi baxın, görün. O seriyalardan biri sən demə birinin digərinin içərisində gedir. O serial, bax, bəzən trigonometrik tənlilərdə belə situasiyalarına rastlaşırsınız. İndi mən o seriallardan hər ikisini göstərəcəm, vahid çevrənin üzərində, o bucaqları göstərəcəm. İstəyirəm ki, bunu mütləq biləsiniz. Bunu bilmədən qəbul imtahanlarına getmək təbii ki, risklidir. Nə olur? PK bölə 8. K-ya 0 verəcəm. Mən birini göy, birini qırmızı rəng ilə göstərəcəm serialların. K-ya 0 verəndə alırıq, bax, bu de bunu. 0. K-ya 1 verəndə olur pi bölə 8. Pi bölə 8 pi bölə 4-ün yarısıdır da, bilirsiniz. Pi bölə 4 bura düşür, pi bölə 8. Sonra K-ya 2 verəndə pi bölə 4, sonra 3 bölə 4. Baxın, pi bölə 8 vahid bu cür, baxın, bax, bu bucaqlar pi bölə 8. Gördüyünüz kimi, baxın, belə, bu cür. Bax, pi bölə 8 qədər, bura orta olsa, bir bucaq bura düşür, bir bucaq bura, biri bura. Bura orta olsa, bir bucaq bu araya düşür, bir bucaq bu araya. Bax, bu pi bölə 8 K-lardır. PN bölək 16-lar isə, diqqət edin, N-ə 0 verəndə, N-ə 0 verəndə, baxın, bura düşürük, yenə də bura düşürük. Amma N-ə 1 verəndə, bu olur pi bölək 16, bu isə pi bölək 8-dir. Pi bölək 16, N-ə 1 verirəm, burada da K-ya 1. Pi bölək 16, pi bölək 8-in yarısıdır. Deməli, mənim bucağım düşür, bax, bu araya, bax, pi bölək 8 buraydı, göstərirəm, bax, bura pi bölək 8, o araya. Sonra bura düşür o birisi, baxın, o birisi bura düşür. Biri bu araya düşür, biri bura, biri bu araya, biri bura, biri bu araya, biri bura. Biri bu araya, biri bunun üstünə düşür, biri bu araya düşür, biri bunun üstünə. Və beləliklə, nə müşahidə edirsiniz? Siz baxın hələ. Siz baxın, göylər qırmızıların içində gedir. Baxın hələ, göylərlə qırmızılar üst-üstə düşür, qırmızılar isə daha çoxdur. Davam eləmirəm, vaxt itirmək istəmirəm. Deməli, bunu yazmağın mənası yoxdur. Bunlar bunun içində var. Bax, bu tənliyin cavabı budur. PM bölək 16. Bax, belə şeyləri bilməyiniz lazımdır. Burada yazılıb ki, bu funksiyaların qrafiklərini, kəsişmə nöqtələrinin apsini tapın. Bunu niyə salmışıq? Siz deyə bilərsiniz ki, bunun tənliyinə nə əlaqəsi var? Bunu mütləq araşdırın özünüz. Uşaqlar, iki funksiyanın qrafiki kəsişəndə, bilirsiniz də nə baş verir? Kəsişmə nöqtələrinin ordinatları eyniləşir. Deməli, y-i y-ə bərabərləşdirməklə biz bilərik ki, x-in hansı qiymətlərində onlar bərabərləşir. Və beləliklə biz belə bir tənliyə alırıq. 2 sinus x plus pi bölək 3, baxın, bərabərdir, ordinatlar bərabərləşir. Kök 4, kosinus x. Əlbəttə, bu biraz narahat tənlikdir. Necə həll edəcəksiniz? Bunu toplama teoremindən istifadə edib açacaqsınız, çox sadə bir tənliyə alınacaq, onu özünüz edin. Bu tənliyi niyə seçmişik? İstəyirəm buna baxaq, 3-cü tənlik. 1 plus kotangens x, ümumiyyətlə, trigonometrik tənliklərdə çox incə nüanslar var. Baxın, kotangens x vurulsun sinus x qəsdən belə yazılıb, bərabər 0. Hasil nə var 0-a bərabər olur? Bir dəfə yazırıq, 1 plus kotangens x bərabərdir 0 olsa, bu iş düzələr. Sinus x bərabərdir 0 olsa da, güya ki, bu iş düzələrdir. Amma niyə güya deyirəm? Çünki sinus x 0 olanda və bu kotangensin vəziyyətinə bir baxın, görün, nə olacaq? Axı, bunun məxrəci sinusdur, kosinus belə sinus. Deməli, bu ola bilməz. Bax, bəzən bu uşaqlar bunun ola bilmədiyini qaçırırlar nəzərdən. Ona görə bu tənliyi yazmışdım. Alırıq yeganə kotangens x bərabərdir mənfi 1, x bərabərdir mənfi pi bölək 4 plus pi k. Növbəti bir tənliyə baxaq, daha maraqlı bir tənliyə istəyirəm, sizin nəzərinizə çatdırım. Bilirəm ki, belə tənliklərdə də bizim şagirdlərimiz əziyyət çəkirlər ki, biz necə eləyək belə tənlikləri? Kosinus mürtəzədə 2 arksinus. Dostlar, kosinus nə vaxt 0-a çevrilir? Mən elə onu burada yazmaq istəyirəm. Kosinus nə vaxt 0-a bərabər olur? Bilirsiniz ki, bu bucaq nəyə bərabər olmalıdır? Kosinusun sıfırları. Bu, baxın, bu bucaq bərabər olmalıdır. Kosinus, bax, pi bölək 2 plus pi k-larda 0-a bərabər olur. K-da tam ədəddir. Hər tərəfi 2-yə bölürəm, 2-yə alıram. Arc sinus x bərabərdir pi bölək 4. P
plus pi k bölünsün 2. İndi baxın, axı biz bilirik ki, arksinusun qiymətləri mənfi pi bölü 2, pi bölü 2-dən qırağa çıxa bilməz. Bax, siz bunu mükəmməl bilməlisiniz. Arksinusun mahiyyətini dərk eləməlisiniz. Deməli, siz k-ya 1 verənməzsiniz. Baxmayaraq ki, bu k tam ədədidir. Bu k çox da uzaqlara gedənməz. K 0 ola bilər, məsələn, niyə? K 0 olsa, alacaqsınız arksinus, baxın, k bərabərdir 0 olsa, alacaqsınız arksinus x bərabərdir pi bölək 4. Bu ola bilər. Arksinus x pi bölək 4 ola bilər. Əgər k-ya 1 versəniz, bu olacaq pi bölək 4 plus pi bölək 2 çıxdı qırağa, arksinus ona bərabər ola bilməz. K mənfi 2, 3, 4 ümumiyyətlə ola bilməz. K mənfi 1 olsa, pi bölək 4 üstə gələk mənfi pi bölək 2. Baxın, k-ya mənfi 1 versək, alacaq ki, arksinus x bərabərdir. Baxın, arksinus x bərabərdir. Pi bölək 2 plus mənfi pi bölək 2 eləyir, mənfi pi bölək 4. Görürsünüz, arksinus mənfi pi bölək 4 ola bilər. Çünki o, mənfi pi bölək 4 bura daxildir. K-ya mənfi 2, mənfi 3, mənfi 4 ümumiyyətlə alınmaz. Və salam, deməli, iki variant var. Buradan alırsınız ki, x bərabərdir kök sinus pi bölək 4, buradan x bərabərdir sinus mənfi pi bölək 4 tənlik həll olundu. Yəni, qorxmayasınız belə tənliklərdən. Növbəti tənliyə baxın, sinus x, kosinus x, bunu sinus 2x ilə ifadə edəcəksiniz. Hər tərəfi 2-yə vurarsınız, vurarsınız. Alarsınız 2, burada da vuraq 2, diqqət edin. 2 sinus x, kosinus x, sinus 2x-dir. Sinus 2x-i kosinus 2x-ə vurub, sinus 4x ilə ifadə edərsiniz. Onu kosinus 4x-ə vurub, sinus 8x ilə və beləliklə bu tənliyi rahat həll edə bilərsiniz. Bunu da sizin öz öhdənizə buraxırıq. Mütləq bu tənlikləri edin, xeyri var. Növbəti maraqlı sual budur. Sizə çətin gəlməsin, dostlar. 2 kosinus kvadratı, baxın, biz bilirik ki, axı 2 kosinus kvadratı alfa minus 1 bərabərdir kosinus 2 alfaya. Belə bir düstur var. Onu da buradan alırsınız ki, 2 kosinus kvadratı alfa bərabərdir 1 plus kosinus 2 alfa. Doğru mu? Əgər mən həmin düsturu bura tətbiq eləsəm, alfanın yerinə x bölək 2 yazsam, bu olacaq 1 plus kosinus x bərabərdir. İndi baxın sağ tərəfə, kosinus x plus kosinus 2x görürsünüz, sadələşdi. Kosinus 2x. Kosinus x-ləri silah olunur, alırsınız. Kosinus 2x bərabərdir 1. Mütləq axıra çatdırın, çox sadədir. Deməli, siz, baxın, bu dərəcənin aşağı salınması deyək və yaxud iki qat argumentin sinusu, kosinusu deyək düsturlarını yaxşı bilməyinizdə ehtiyac var. Növbəti bir maraqlı tənlik. Dostlar, mən bura bir-birinə çox oxşayan 3 tənlik yazmışam. İstəyirəm ki, o tənliklərin də haqqında bəzi fikirlər bildirim. Bizim uşaqlar sevirlər bəzən belə tənlikləri tez eləyəndə hər tərəfi kvadrata yüksəldim. Tənliyin hər tərəfin kvadrata yüksəldəndə kənar köklərinin alınması 90% qaçılmazdır. Ona görə çalışın, belə etməyin. Yadınızda var, biz dərsimizin əvvəlində sinus alfa plus kosinus alfa şəklində bir ifadə yazmışdıq. Onu hasilə çevirib belə yazdıq. Bax, mütləq o cür tənlikləri bu cür edin. Alfa plus pi bölək 4. Siz sinus x plus, indi orada da baxın, sinus x plus kosinus x var. Siz sinus x plus kosinus x-i, baxın, bununla əvəz edəcəksiniz. Görün, nə qədər gözəlləşəcək və asan bir tənliyə çevriləcək. Alacaqsınız ki, bu bərabərdir kök altda 2, bizim tənlik belə idi. Biz bu ifadəni bununla əvəz etsək, kök altda 2. Bunlar da ixtisar olunur, alırıq ki, sinus x plus pi bölək 4 bərabərdir 1. Bunu eləyərsiniz, bunu mütləq edin. Amma sonra bu tənliyi də edəcəksiniz. Amma mən sizə burada bir şey deyim, oxşasa da, bu tənliklə bu tənlik eyni güclü deyil. Aşağıdakı tənliyin həlləri daha geniş sinif olacaq, deyim niyə? Burada sinus x plus kosinus x mənfi kök altda 2 olsa, modulda mənfi kök altda 2 də bərabər olur kök altda 2-yə. Amma yuxarıda sinus x plus kosinus x təkcə kök altda 2-yə bərabər olurdu. Burada isə sinus x plus kosinus x həm müsbət, həm mənfi kök altda 2-yə bərabər olanda bu doğru olur. Deməli, bu tənliyin həlli ondan çox olacaq. Bəs bunu necə etməli? Siz bilirsiniz də, modulda a bərabərdir 3 tənliyi ilə a kvadratı bərabərdir 9 eyni güclüdür. Yəni, bunu kvadrata yüksəldə bilərsiniz. Bax, burada o olar. Bax, burada eyni güclülük pozulmur, amma o birisində pozulurdu. Baxın, bu tənli ilə bu tənli eyni güclüdür. Ona görə də bunu et, ya bunu et, fərq etməz. İndi mən nə edəcəm? Mən bu tənliyi ikincini kvadrata yüksəldəcəm. Olacaq modulda sinus x plus kosinus x-in kvadratı bərabərdir 2.
Bunda modulsuz kvadrat yaza bilirik axı. Çünki modulun kvadratı ilə modulsuzun kvadratı eynidir. Bəs bu ifadə edə bilirsiniz də, nədə açanda? 1 plus sinus 2x bərabərdir 2-yə. Görün, nə qədər sadə tənliyə alındı. Sinus 2x bərabərdir 1. Bu tənliyi də edin. Bayaqkin də etdikdə, bayaqkin də edə bilərdiniz. Tutuşdurun onların həllərini. Görün, mən deyəndir, ya yox. Bu tənliyin həllər çoxluğu dardır. Bu tənliyin həllər çoxluğu daha genişdir. Bu tənliyin həllər çoxluğu isə bunların hər birindən genişdir. Baxın, çox maraqlıdır. Bu tənliyin həllər çoxluğu daxildir bu bir tənliyin həllər çoxluğuna, bunun da həllər çoxluğu daxildir bu bir tənliyin həllər çoxluğuna. Bunların içərisində həlli ən geniş olan tənlik bu üçüncüdür. Bu qəbulda o qədər də istifadə olunmur, amma istəsəz edə bilərsiniz də. Baxın, iki cür eləmək olar, amma mən bu cür sizə uyğun olan bunu məsləhət bilirəm. Hər bir rübdə ayrıca həll edin. Birinci rübdə buna ayrıca baxın, moduldan azad eləyin. İkinci rübdə ayrıca baxın, üçdə ayrıca baxın, dörddə ayrıca baxın və həll edin. Maraqlıdır. Burada görürsünüz ki, sinusun kvadratı və kosinusun kvadratı var. Mən sizə bayaq da dedim, harada sinusun və kosinusun kvadratı gördünüzsə, böyük ehtimalla dərəcəni aşağı salmaq düsturunu tətbiq eləmək lazımdır. Dərəcəni aşağı salsanız, burada 1 minus kosinus 6x bölə 2 alacaqsınız. Burada isə alacaqsınız 1 plus kosinus 2x bölünsün 2 bərabərdir 1. Baxın, bax, bu cür olanda dərəcəni aşağı salırlar. Hər tərəfi 2-yə vursanız, çox sadə bir tənlik alacaqsınız. Görün, nə alırsınız? Alacaqsınız ki, mənfi kosinus 6x plus kosinus 2x bərabərdir 0. Mənfi kosinus 6x plus kosinus 2x bərabər 0 tənliyi alacaqsınız. Bu tənliyi də fərqi hasilə çevirməklə də eləmək olar, başqa yollarla da eləmək olar. Bu tənliyi də edin, çünki bunun da sizə faydası var. Və nəhayət, məsələn, bu 9-cu tənlik var. Mən niyə bu tənliyi bura yazmışam, əziz dostlar? İstəyirəm bunu da eləyək. Çox, çox maraqlı və zəngin bir sinifdir bu trigonometri tənliklər sinifi. Kosinus x bölünsün 1 plus sinus x bərabərdir 0. Bizim şagirdlərimizin çoxu bilirsiniz nə edirlər? Yazırlar kəsr nə vaxt 0-a bərabər olur? Kosinus bərabər 0 olanda. Unudurlar ki, bu belə deyil. Bəlkə sürət 0 olanda məxrəc də 0 olacaq. Kəsr nə vaxt 0-a bərabər olur? Sürət 0-a bərabər olanda, məxrəc isə 0-dan fərqli olanda x 2 şərti ödəməlidir. Həm bu şərti, A şərtini, həm B şərtini. Nəymiş B şərti? 1 plus sinus x fərqli olmalıdır sıfırdan. Yəni, biz A və B çoxluqlarının kəsişməsini götürməliyik, dostlar. Bizim x-imiz hər şərti ödəməlidir. Baxın, kosinus nə vaxt sıfıra bərabər olur? Vahid çevriyə baxın. Kosinusun sıfıra bərabər olduğu yerlər pi bölə 2 plus pi qalardır. Sinus x isə mənfi 1 olmamalıdır. Bunun birində sinus mənfi 1 olur. Harada sinus mənfi 1 olur? Sinus gərək mənfi 1 olmuyor axı. Bax, burada sinus mənfi 1 olur. Deməli, bunu atmalıyıq keçsin. Və salam, nə qaldı yerdə? Yerdə nə qaldı, dostlar? Pi bölə 2 tək qaldı. Üstə gələk 2 pi k. Beləliklə, bizim tənliyin həlli pi bölə 2 plus 2 pi k olur. Mən nəhayət bu tənliklərdim. Bu tənliklərə bir cins tənliklər deyirlər. Görsünüz, sağda 0 var. Amma bu tənlikdə in tənlikdir demək olar, amma sağda 2 var. Buna qeyri bir cins deyirlər, buna bir cins. Dostlar, yoxlaya bilərsiniz ki, kosinus x 0 ola bilməz. Niyə? Kosinus 100% bilirəm ki, bu tənliyin həlli kosinus x fərqlidir, 0 şərtini ödür. Niyə? Kosinus 0 olsa, sinus olacaq ya 1, ya mənfi 1. Bura 0, bura 1. Bura 0, bura mənfi 1 yazın, bərabərlik doğru deyil. Deməli, 100-100 kosinus x 0-dan fərqlidir. Mənim axtardığım x elədir ki, kosinus 0-a bərabər deyil. Onda mən nəyə edəcəm? Hər tərəfi böləcəm kosinusa. Alacam kök altda 3, tangens x minus 1 bərabərdir 0-a. Buradan da tangens x bərabərdir 1 bölə kökdə 3. Baxın, birci, o da sadə bir tənlikdir. Bircins tənlikləri, bax, sağı sıfır olan tənliklərə bircins deyirlər. Bircinsləri belə edin. Bəs bu bircins olmayanla nə edək? Artıq da belə edə bilməzsiniz. Burada kosinus x-ə bölərsiniz, amma bir, o qədər də xeyirli bir şey olmaz, elə bilirəm. Başqa cür etmək lazımdır. Necə? Mən sizə dərsin əvvəlində də dedim. Bunu unutmayın. Bu A sinus x plus minus B kosinus x ifadəsi var. Bu ifadəni köməkçi bucaq daxil etmək şərti ilə hasilə çevirmək olur. Baxın, bu ifadənin ən böyük qiyməti neçədir? Belə ifadələrin, bayaq dedik, ən böyük qiyməti kök altda A kvadrat plus B kvadratdır. Burada da kök altda A kvadrat plus B kvadrat ən böyük qiymətdir. Tapsanız, o 2-dir. Həmin ən böyük qiyməti mürtəzə xaricinə çıxaranda bu ifadə, mütləq bu ifadələri, bax, hasilə çevirməyi bacarmaq lazımdır. Bu olacaq sinus x, burada olacaq 2-də 1, kosinus x bərabərdir 2. Bu 2 ilə bu 2 ixtisar olunur. Bax, bu kök altda 3 bölə 2 trigonometriya baxımından əla ədəddir də. Bunun yerinə yaza bilərsiniz. Məsələn, kosinus pi bölə 6, vuraq sinus 2,
Bunda yerine yaza bilirsiniz. 2-də 1 də yaxşıdır da sinus pi bölü 6, cosinus x. Bax, o köməkçi bucaq o pi bölü 6 idi. Bax. Bu ifadə nədir bəs? Bu isə sinus x minus pi bölü 6 deməkdir. Bərabərdir 1-ə, oldu sadə bir tənlik. Deməli, sizə A sinus x plus B cosinus x şəklində tənliklər olsa ki, sağ tərəfi sıfırdan fərqlərdədə olsun, yəni qeyri bir cins olsun. Onları bax, bu cür etməyiniz məsləhətdir. Bu bir dərəcəli tənlikdir. Burada da sinusun, cosinusun dərəcəsi birdir. Buna bir dərəcəli bir cins tənlik deyirlər. Amma sonuncu tənliyə də diqqət edin. Sonuncu tənlik də bir cins tənliyə gətirilə bilər. Amma iki dərəcəlidir. Sinusun dərəcəsi 2-dir. Bu ifadənin dərəcəsi 2-dir. Burada da dərəcə 2-dir. Siz bu 2-2 var burada görürsünüz. Bunun yerinə 2 sinus kvadratı x plus cosinus kvadratı x yazın. Baxın, belə yazın. Mütləq bunu da özünüz edin. Baxın, bu onsuz da 1 eləyir də, eyni şeydir. Sonra burada alacaqsınız 2 sinus kvadrat x, 2 cosinus kvadrat x. Onları sol tərəfə addadanda burada 3 sinus kvadrat x-dir. Burada baxın, 3 sinus kvadrat x-dir. Orada isə 2 sinus kvadrat x, 4 sinus x, cosinus x, bunu da deyək, plus 5 cosinus kvadrat x. Diqqət edin, görünə maraqlı bir şey oldu. Siz bunları o tərəfə addadanda 3 sinus kvadrat x, sağ 2 sinus kvadrat x qalacaq. Sinus kvadrat x, minus 4 sinus x, cosinus x. Görürsünüz, nə gözəl olur indi, baxın. 5 cosinus kvadrat x, sağ 2 cosinus kvadrat x. Olacaq 3 cosinus kvadrat, burada qaldı 0. Bax, buna deyirlər 2 dərəcəli bir cins. Bu, 1 dərəcəli bir cinsdir, dərəcə 1 olduğuna görə. Bu oldu 2 dərəcəli bir cins. Burada hər tərəfi cosinus x-ə bölürdük. Burada hər tərəfi 1, 2, 3, 4, bütün bu ədədləri cosinus kvadratı x-ə böləcəksiniz. Görün, nə gözəl olacaq. Bu olacaq tangens kvadrat x. Bu olacaq 4 tangens x və bu olacaq 3 bərabərdir 0 döndü oldu kvadrat tənlik. Çox gözəl bir tənlik. Vəssalam. Və nəhayət, mən çox istəyirəm ki, siz bu tənliyi həll edəsiniz. Bax, bu axırıncı tənliyi həll edəsiniz. Siz yəqin baxırsınız da, o tənliyi o qədər də mürəkkəb görsəmdir. Çox sadədir, elə deyil mi? Hasil nə vaxt 0-a bərabər olur? Sinus 2x bərabərdir 0 olsa, o hasil 0-a bərabər olur. Bir də 1 plus cosinus 4x 0-a bərabər olsa, o hasil 0-a, buradan tapılanlar da onun həllidir. Buradan tapılanlar da, yəni A çoxluğda, B çoxluğda tənliyin həllidir. Ona görə A ilə B-nin birləşməsini götürməlisiniz də axırda. Elə deyil mi? A ilə B-nin birləşməsi olacaq tənliyin həllidir. Bunu da həll edin, bunu da həll edin. Amma mütləq edin, mütləq edin. Alınmasa, müəllimlərinizə, sizdən daha yaxşı bilənlərə müraciət edin və görün bunun həlli nə olur. İki seriya həll olmayacaq, ha? Mən indi, təbii, burada, baxın, yəni birincisini, bir seriyası mən deyim. Birincinin həlli oldu 2x bərabər pk, birinci seriya bərabər oldu pk bölə 2. Vəssalam, bu biri seriyanda tapacaqsınız, gəl mən onda tapım. Bu oldu bizim, deyək ki, al çoxluğu da. İndi ikincini tapaq. Cosinus 4x bərabərdir mənfi 1. Deyəsiniz, nə problem var ki? Cosinus 4x bərabərdir mənfi 1 də həll eləyək. 4x bərabərdir. Pi üstə gələk 2 pi k. Buradan da alırsınız ikinci seriya. Onu da buradan yazıram. B çoxluğu. İkinci seriya həll bərabərdir. Buradan yazıram. Pi bölək 4. 4-ə bölürəm. Pi bölək 4. Görürsünüz, 4-ə bölürəm. Plus pi k bölək 2. İndi deyəcəksiniz ki, nə olub? Pi k bölək 2. Pi bölək 4 plus pi k bölək 2. Bax belə, dostlar. Cavab nə bu deyil, nə də bu deyil. Bu ikisinin birləşməsi yeni, tək bir cavab və gözəl bir cavabdır. Onu birləşdirin, görün, nə tapacaqsınız. Bax, pi k bölək 2, vay çevrə üzərində qeyd eləyin. Mən yavaş-yavaş həlli deyirəm, elə istəyirəm deməyəm, amma deyirəm, baxın, pi k bölək, bu oldu pi k bölək 2, birinci seriya. O biri seriya, olacaq pi bölək 4 plus pi k bölək 2. Bax, onlar isə bura düşür, pi bölək 4 plus pi k bölək 2. Aha, bunları birləşdirin, görün. İki seriyə cavab yoxdur. Ümumiyyətlə, bu qəbula düşsə, bilin ki, cavab nə bu deyil, nə bu deyil. Nəsə başqa bir şeydir. O başqa bir şey tapmağı sizin öhdənizə buraxıram. Amma alınmasa qəbul imtihanlarına qədər onu bilən adamlar qoyun sizə izah eləsin. Ona deyirlər, həllərin birləşdirilməsi. Bax, mən sizə dedim də, həlləri birləşdirməlisiniz. Birləşdirəndə tamam başqa bir həll alınacaq. O həlli yazmağı sizin ixtiyarınıza buraxırıq. Əziz dostlar, əziz abituriyentlər. Bununla da bizim sizinlə görüşümüzə ayrılmış vaxt başa çatır. Mən sizə imtahanlarda və eyni zamanda gələcək həyatınızda uğurlar arzulayıram. Sağ olun, əgər bu dərslərimizin sizə bir faydası oldusa, biz özümüzü çox məmnun hiss edərik. Diqqətinizə görə təşəkkür edirəm.